Bəli. Ölkəmizin Belçika Krallığındakı səfirliyi Brüsseldə dünya şöhrətli fotojurnalist Rizə Dəqatinin Xocalı Yaralı Ruhlar adlı solo foto sərgisini keçirib. Sərginin açılışında əvvəlcə Türkiyədə, Suriyada və Xoy şəhərində baş vermiş dağıdıcı zəlzələlər nəticəsində həyatını itirmiş insanların xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Səfir Vaqif Sadıqov çıxış edərək 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni qanişənləri tərəfindən 613 mülkü şəxsin öldürüldüyünü, o cümlədən 8 ailənin tamamilə yox edildiyini, 1300 nəfərin əsir götürüldüyünü, yüzlərlə az yaşlının valideynsiz qaldığını bildirib. İnsanlığa qarşı cinayət olan Xocalı soyqırma haqqında ətraflı məlumat verib. Rəzə Dəqati çıxışında bir vaxtlar əsas sənəti olan memarlığı atıb fotojurnalistika ilə məşğul olmasının məhz insanlığa qarşı sevgisindən irəli gəldiyini söyləyib. Həqiqətlərin mədəniyyət və sənət vasitəsi ilə yayılmasının ən qüvvətli vasitə olduğuna inandığını qeyd edib. Tədbir çərçivəsində ölməz bəstəkarımız Fikrət Əmirovun nəvəsi, istedadlı piyanoçu bəstəkar Nəzrin Əfəndiyevanın Belçikada yaratdığı trio Monastri üçlüyünün ifasında Xocalı faciəsinin qurbanlarının xatirəsinə həsr olmuş konsert keçirilib. Bəli, tamaşaçılar, elə Belçika Krallığında, paytaxt Brüsseldə hal-hazırda sözü gedən bizim dünya şöhrətli fotojurnalistimiz Rizə Dəqati telefon xəttindədir, bizi gözləyir. Skype bağlantısındadır. Rəza bəy, sabahınız xeyir olsun. Bilmirəm, orada sabahdır, yoxsa günün digər bir vaxtıdır. Hər vaxtınız xeyir olsun. Süb tezdir, Səbinə. Hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Səhərin bu çağında inanırıq ki, oyatmadıq sizi. Amma çox vacib bir işə imza atmışsınız. Biz artıq alışmışıq, bunu sizdən istəyirik də. Çox sağ olun deyirik bütün xalqımız adından ki, bax, bu cür yaşanan Azərbaycan həqiqətlərini dünyaya çatdırmaq üçün əlinizdən gələni eləyirsiniz. Artıq sərgi açılıb, bu həm sizin uğrunuzda, həm bizim uğrunumuzda. Təşəkkür edirik və elə sərgi açıldı, insanların ilk reaksiyası necə oldu, sərgiyə gələnlər öz təəssüratlarını sizinlə necə bölüşürlər, siz də bizimlə bölüşsəniz çox sevinərdik. Sağ olasınız. Çox gözəl proqramdır. Və bundan əvvəl gördüm, İstanbulun haqqında da film var idi. Və bizim Türkiyə bütün dostlarımızın hamısına bu deprim məsələsində bilirsiniz nə qədər ağırdı, hamımıza ağırdı. Elə ona görə də sərgini biz başlayanda Xoy və Türkiyənin depriminə görə bir dəqiqə sükutla başladıq o sərgini. O Brüksel bilirsiniz yaxşılığı odur ki, bütün dünyanın ən böyük diplomatlar demək olar oradadırlar. Dünyada iki dənə paytaxt vardı, biri Washington'dı, bir də Brüksel ki, ən çox böyük diplomatlar orada vardılar və səfirçilik çox gözəl bir iş görmüşdü. Çox diplomatları və səfirləri dünyanın başqa səfirlərini çağırmışdı. Orada da çoxları ki, görürsünüz oradadılar, hamısı başqa millətlərin diplomatları, səfirləridir. Və birinci ses ki, mən eşidirdim bunların hamısından sərgidə, deyirlər ki, biz bunu heç bilmirdik, biz heç bundan xəbərimiz yox idi. Bu cür şəkilləri biz görəndə ürəyimiz titirir və doğrudan da, bilirsiniz də, hər insan olsa, hər kəs olsa, bu cür faciənin şəkillərini görəndə ürəyi titirir. Və bu işi bu qabağa aparmaq, mən 30 ildir indi, 31 il oldu ki, bu insanlar ki, orada mən görmüşəm şəraitlərin, vəzlərin, o anaların qışqırmaqları, ağlamaqları, hamısı mənim ürəyimdədir və mənim boynumda və çinimdə bir demək olar məsuliyyət kimidir ki, bunu dünyaya nə cürdür çatdıram,
ne kadar da təzyiq olsa, ne kadar da o birisi tərəflərdən mənim işimə təzyiq eləsələr, mənə fərq eləməz. Çünki ben bu misiya kimi, məsuliyyətdir. İndi 40 ildir mən bütün dünyanın məzlumlarının, bütün hər yerdə, başqa məmləkətlərdə də, millətlər ki, başlarına bu cür oyun gəlir, zülm olur, ədalətsiz olur, onların səslərini dünyaya gələ çatdıram. Rıza bəy, teşekkür edirik sizə. Minnətdarıq, çox sağ olun deyirik. Rıza bəy söhbətin əvvəlində söylədi, elə Brüsseldə bir çox diplomatik korpusun nümayəndələri oradadır. Məhz orada da Rıza bəy, sizin bax belə gözəl sərginizin keçirilməsi çox təqdirə layiq bir haldır. Uğurlar arzuluyoruz. Bütün Səhər Çağı kollektiv adından, heyət adından inşallah sərgilərinizi bir çox şəhərlərdə, bir çox gözəl məkanlarda görmək ümidiylə. Yeri gəlmişkən, gələn həftə də... Bəli, Rıza bəy bizim qonağımız olacaq. Nə zaman ki Bakıya gəlir, Azərbaycanımıza gəlir. Çox sağ olun. Dəvətimizi qəbul edirsiniz, studiyamıza gəlirsiniz və bu sərgi haqqında, təsiratlarınız haqqında daha ətraflı ilə görüşümüzdə müzakirə edərik. Çünki çox suallarımız var sizə. Proqramımıza bax bu təsiratları bizimlə bölüşərsiniz. Minnətdarıq sizə. Bir daha xeyirli bir sabahlar deyirik. Bir ayın 26-sında, bu ayın 26-sında Ağdam şəhərində, o kongres mərkəzində böyük bir sərgim olacaqdı elə bu il. Çox gözəl, çox gözəl, mütləq. İnşallah. Bəli, burada çatdırmış olduq, təqdim etdik. Minnətdarıq, çox sağ olun deyirik, uğurlu gün arzulayıram. Və xatırladaq ki, Skype bağlantısında dünya şöhrətli fotojurnalist Rıza Dəqati həmyerlimiz Rıza Dəqati bizimlə idi. Minnətdarıq. Proqramımız davam edir.